Şamaxıda ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Gecə saatlarında Şamaxı rayonunun Miri kəndində İsmayıllı rayon sakini Fariz Namazov idarə etdiyi Mitsubishi markalı avtomobili aşırıb və nəticədə hadisə yerində ölüb. Faktla bağlı Daxili İşlər Nazirliyinin Baş İstintaq və Təhqiqat İdarəsi tərəfindən araşdırma aparılır. Hadisə yerində meyit maşından biraz aralda idi. Tərəfimizdən müayinələr aparıldı. Nəbz əllənmirdi, yuxarı arteriyasında pulsasiya yox idi, tənəffüsü yox idi, ürək döyüntüləri yox idi, bəbəklər genişlənmiş, həyat əlamətləri olmadı.